Seçkiyə qatılmaqda məqsəd nədən ibarət idi? Minnətdaram müsahibə üçün. İlk öncə onu qeyd edim ki, müasir dövrün çağırışları eyni zamanda ölkədə aparılması planlaşdırılan islahatlara dəstək olaraq, eyni zamanda burada gənclərin rolunun artırılması baxımından yeni nəsil gənclərin, xüsusən xaricdə təhsil almış gənclərin və müəyyən qədər təcrübəyə malik olan, öz sahəsində ixtisaslaşan insanların yeni təkliflərlə, proqramlarla çıxış etməsi zəruridir və bu da eyni zamanda dövlət üçün əhəmiyyətlidir. Çünki bu aparılması planlaşdırılan islahatlarda bir töhfə ola bilər. Bu baxımdan hesab edirəm ki, tək mən deyil. Mənim kimi kifayət qədər gənclər var ki, onlar öz ixtisasında təhsil səviyyəsində və təcrübəsində kifayət qədər artıq yol keçmiş insanlardır və onlar da aktiv olmalılar və seçkiyə qatılmalıdırlar və bu tək onlar üçün deyil, eyni zamanda ictimaiyyət üçün, cəmiyyət üçün, insanlarımız üçün, insanların daha yaxşı yaşaması üçün və onların problemlərinin gündəmə gətirilməsi baxımından mühüm rol oynayır. Seçkiyə tək qatılırsınız, yoxsa koalisiya şəklində? Seçkiyə tək qatılıram, bir tərəf namizəd olaraq. Bir sıra koalisiyalardan və partiyalardan dəvət olmuşdu. Lakin mən vətəndaş cəmiyyətini təmsil edirəm, vətəndaş cəmiyyətinin mövqeyindən çıxış edirəm. Eyni zamanda vətəndaşların istəklərin və arzuların çıxardıram önə, eyni zamanda vətəndaş cəmiyyəti olduğuna görə. Baxımdan da mən qərara gəldim, bir tərəf namizəd olum və bildirişimi də Dairə Seçki Komissiyasına bir tərəf namizəd olaraq təqdim etmişəm. Azərbaycanda seçkilərdə illərdə qanunvericilikdə saxtakarlıqlar müşahidə olunur. Necə düşünürsünüz? Hal-hazır ki, seçki demokratik keçiriləcək, yoxsa yenə də eyni problemlərlə qarşılaşacaq? Bildiyiniz kimi, seçkilərlə bağlı problemli məsələlər çoxdur. Qanunvericilik eyni zamanda praktika problemlidir. Bununla bağlı dəfələrlə beynəlxalq təşkilatlarının, məsəl üçün ATƏT-in hesabatları mövcuddur və onlar da qanunvericilikdə islahatlara ehtiyac olduğunu qeyd edirlər. Eyni zamanda praktikada da, qanun tətbiqində də problemlərin olduğunu qeyd edirlər. Düşünürəm ki, bu dəfəki seçki bir qədər fərqli olması gözləntisi var insanlarda. Bütün camiyada fərqli olma gözləntisi var. Çünki bildiyiniz kimi parlamentin buraxılma səbəbi nə olmuşdu? Parlamentdə hakim partiya, yəni çoxluq təşkil edən partiya müraciət etmişdi ki, parlament islahat çağırışları ilə artıq ayaqlaşa bilmir. Yeni, daha gənc parlamentə ehtiyac var, daha islahatçı parlamentə ehtiyac var. Bu baxımdan da əgər bu çağırış varsa, demək seçkilərin parlamentin seçkilər vasitəsilə formalaşdırılması da bunun davamı olmalıdır. Yəni, azad, şəffaf seçkilər vasitəsilə formalaşdırılmalıdır. Bununla bağlı gözləntilər var. Bu gözləntilər olduğuna görə də maraq böyükdür. Tək müxalifətdə deyil, müstəqil insanlarda da, digər strukturlarda da, digər cəmiyyətin bir çox qruplarında da maraq böyükdür. Yəni, düşünürəm ki, fərqli olacaqdır. Namizədliyinizi verdiyiniz dairədən, irəli sürdüyünüz dairədən həm müsavat, həm real partiyalara da qatılırlar. Sizə çətin olmayacaq ki, onlarla mübarizə? Bildiyim qədərilə mən namizədliyimi verdiyim dairədən bir çox partiya artıq namizədliyini irəli sürübdür. Müstəqil şəxslər də namizədlərini irəli sürüblər. Təbii ki, partiyaların əvvəlki seçki təcrübəsini nəzərə alsaq, onların müəyyən qədər təcrübəsi var. Amma burada bizim yanaşmamız fərqlidir. Biz heç bir partiya ilə rəqabət aparmırıq. Biz yerli dairə seçki komissiyasının məntəqələrində və o ərazidə yaşayan insanların problemlərini önə gətirərək onun üzərindən bir taktika quracaq. Yəni, əsas burada insanların istəyidir, insanların problemləridir, həmin dairədə yaşayan insanların ehtiyaclarıdır. Hər hansı siyasi partiyanın necə proqramı olmasının bizim üçün bir problem yaradacağı
gözləntimiz yoxdur. Eyni zamanda istər hakim partiyada olsun, bizim öz seçki taktikamız olacaq, biz insanlarla işləyəcəyik. Sizcə Milli Məclis Avropaya inteqrasiya edən bir məclis olmalıdır, yoxsa Rusiya meyilli? Bu Milli Məclis elə bir məclis olmalıdır ki, bu balanslaşdırma və çəkindirməni təmin edə bilsin. Bizim inteqrasiya, deməli, Avropa meyilli insanlarımız və Avropa meyilli cəmiyyətimiz olduğunu qeyd edə bilərik. İnsanlar daha yaxşı yaşamağa, məsəl üçün, Avropa İttifaqında sərbəst vizasız hərəkət etmək istəyirlər. Məsəl üçün, Avropa ilə daha yaxşı ticarət arzu edirlər, daha yaxşı eksport-import şərtlərinə malik olmaq istəyirlər. Hətta belə deyək, və eyni zamanda Avropanın da Azərbaycana daha çox investisiya qoymaq imkanları baxımına nəzərə alsaq, biz düşünürük ki, bizim üçün daha sərfəli olan şərtləri seçməliyik. Yəni, bizim üçün daha böyük imkanlar açan şərtləri seçməliyik. Bu baxımdan mənim görüşüm odur ki, biz Avropa inteqrasiyasını davam etməliyik, ardıcıl olmalıyıq və burada tək sırf iqtisadi və ticarət aspektləri deyil, eyni zamanda yaxşı idarə etmə, insan hüquqlarının qorunması aspektindən biz Avropa institutları ilə faydalı əməkdaşlıq etməliyik.